Hər kəs salam. Bu gün də məntiq sınaq 8-in izahına baxırıq. Birinci sual belə bir formul verib. Burada nümunə verib 481/3 ədədi olduqda bu formada hesablanır. Bizdən 102 ABC ədədinin 1 olduğunu verib. Aha. Yazaq həmin formulu. Modulda 1 çıxılsın A. Çünki burada baxın 4-dən 5-i çıxıblar, yazılar modulda. O şərtə uyğun yazıram. 1 çıxılsın A modulda. Üstə gəlsin. Modulda 0 çıxılsın B. Üstə gəlsin. Modulda 2 çıxılsın C. Bu şərt deyir ki, 1-ə bərabərdir. Bu cəm daha doğrusu. Bu cəm 1-ə bərabərdir. Bu cəmin 1 olması üçün buranın 0 olduğu hal ola bilər. Buranın 0 olduğu və buranın 1 olduğu hal ola bilər. Ona görə A buradan bərabər olacaq. 0 olanda, bu modul 0-a çevriləndə A buradan 1 görünür. Çünki 1-dən 1 çıxanda 0 eləyir. B 0-dan nə çıxanda 0 eləyir? 0-ın özünü. C, baxın, burada diqqət olmalı. C bərabərdir. 1 olması üçün C 1 ola bilər və 3 ola bilər. Çünki 2-dən 3-ü çıxanda mənfi 1, o da modul olduğu üçün 1-ə çevriləcək. Yəni, C-nin 2-dən qiyməti olacaq. Başqa bir halda, bura 0 olar, bura 1 olar, bura 0 olar. Yəni, 0, 1, 0-ın da cəmi 1 verəcək biz. Ona görə bunun üçün da A bərabərdir 1, çünki 1-dən 1-in çıxanda 0 eləyir. B bərabərdir, aha. B bərabərdir. 0-dan nəyi çıxanda 1 eləyir? 0-dan 1-i çıxanda... Mənfi 1 modul olduğu üçün 1-i çevirin. Yəni, B də 1-dir. C bərabərdir. 0 olmasın, C bərabərdir. Burada 2 olmalıdır. Çünki 2-dən 2-ni çıxanda 0 eləyir. Başqa bir halda var. O da birincini 1 götürərəm. Digər ikisini də 0 götürərəm. Yəni, 1, 0, 0-ın da cəmi bizə 1 verəcək. Ona görə burada A bərabərdir. 1-dən nəyi çıxanda 1 eləyər? 2-ni. Çünki 1-dən 2-ni çıxanda mənfi 1 modul olduğu üçün 1-i çevirəcək. Yəni, A olacaq ki... B bərabərdir 0, çünki 0-dan 0-ı çıxanda 0 eləyər. C bərabərdir 0 olması üçün 2-dən 0-ı çıxanda. Yəni C deyir ki, aha, bu halları aldıq. İndi bizə deyir ki, A, B, C ədədinin natural ədədlərin cəmini tapın. Deməli, A birinciyə görə, baxın bu hissəyə görə, A 1-dir, B 0-dır, C ya 1-dir ya da 3-dir. Onda 2-dən ədəd alınır. Ədədlərimizi yazaq bura. A 1, B 0... C1 olduqda, bura olur 101 ədədi. A1, B0, C3 olduqda olur 103 ədədi. Burada isə A1, B1, C2. Yəni, 1, 1, 2, 112 ədədi. Burada A2, B0, C2. Yəni, 202 ədədi. 202 ədədi. 4 dənə belə ədəd var. Bunları toplasaq, bizə verəcək deməli 8. Burada 1, burada da 5. 518 ədəndə verəcək. Bu da bizə doğru cavab kimi verilib C bəndində. Çox adam bu variantı seçib, cavab yox variantını yəqin ki. O da ona görədir ki, C-nin burada 2 qiyməti alınır. Yəni, çoxu burada C-ni 1 götürüb yəqin ki, 2-dən 1-i çıxanda 1 eləyir. Yəni, 3 də ola bilər. Çünki 2-dən 3-i çıxanda mənfi 1, modulluğu üçün üsbət 1. Cavab oldu 518. Digər sual. Digər sual hovuz məsələsidir. Baxın, burada A krantı. Hovuz 12 sadı doldurur. Ümumi, boş hovuz. Deməli, bura H-dır, bura 2H-dır, ümumi 3H-dır. 3H-dırsa, 3H 12 sadı doldurursa, deməli, H-ı bu 4 sadı doldurur olduğu üçün üstə qəl qoyuram üstündə. Bilək. Bəs 2H-ı, onda H 4-dırsa, 2H dolar 8-də, 8 sadı doldurur. B krandı isə 24 sadı, yəni 3 dənə H-ı 24 sadısa, 1 dənə H-ı 8 sadı doldurar. 2 dənə də məlumdur ki, 16 sadı doldurar. İndi C krantını hissət görür nə deyir? C krantı 3-də 1-ni 24 saatda boşaldır deyir. 3-də 1-i bunun 3H-dırsa, 3-də 1-i H-dır. Deməli, H-dan söhbət gedir. 24 saatda bu boşaldır olduğu üçün mənfi qoyuram. Bunları hesablasaq, baxın, bu 8-dən 16 hissəsini hesablasam, bu hissəni hesablasam, 8-də 1, bildiyimiz kimi, hovuz məsələndə 8-də 1 üstdən gəlsin, 16-da 1 şəklində hesablanır. Bərabərdir, bu eləyir 16-da, deməli, bura 2, burada 1. 16-da 3. Yəni, bunun, bu hissənin cavabı olacaq 16/3. 16/3. Bunun tərsi hesablanır da 16/3. İndi, bu hissəni hesablayanda, yuxarını hesablayanda olacaq belə bir şey. 4-də 1 üstdən gəlinsin.
8'de 1. Mənfi, yəni boşaldır olduğu üçün mənfi də qoymuşam. 24-də 1-i çıxacam. 24-də 1. Bunun arasında ortaq məxrəc olacaq 24-də. Bura eləyəcək deməli 6, bura eləyəcək 3, bura eləyəcək 1. Yəni 6-nın üstünə 3 gəlsəm 9 çıx olduğu üçün 1-i çıxıram 24-də 8. Bunu da hesablasam bizə verəcək 8-i ixtisar aparsam 3-də 1. Yəni belə çıxır ki, yuxarıda 3-də 1-in tərsi olacaq neçə? 3. Bunların ikisini toplasam mənə verəcək cavabı. Yəni 3 üstə gəlsin. 3-də 16. Bu da bizə verəcək 9-un üstünə 16, yəni 25 bölünsün 3. Yəni cavab olacaq 25/3 şəklində. Bu da bizə doğru cavab kimi Y variantında verilib. 25/3. Sonra digər suala baxaq. Üçüncü sual maraqlı sualdır. Baxın, bu maraqlı sualdır. Deməli, 2 fevral yazılıb. Baxın, 2, bir də fevral var. Fevral neçənci aydır? İkinci aydır. Birinci ayı yazıb, neçənci ay olduğunu, sonra günü yazıb. Tərsinə eləyib də, elə bilin ki, 2, ikinci ay olduğu üçün 2 yazıb, sonra fevralın 2-si yazıb. Baxın, burada 18-i atıb axıra. Mart 3-cü ay olsun, 3-ü yazıb əvvələ. Aha. Deməli, bizə deyir ki, verilənlərə görə, yəni bu şərtə görə, neçə 4 rəqəmlə də yazmalı. 4 rəqəmi olmağı üçün birinci ayı yazacaq. Düzdürmü? Birinci ayı yazır. Bax, birinci ayı yazır. Sonra günü yazır. Ayı və günü yazır. İndi bizdə, baxın, burada hallar necədir? Əgər bu 4 rəqəmlə də axtarırsa, deməli, ayda da bu 2 rəqəmlə də olmalıdır. Gündə də 2 rəqəmlə də olmalıdır. Ayda 2 rəqəmlə olmalı üçün bu 10-cu aydan başlamalıdır. Çünki 9-cu ay olsa 3 rəqəmlə olacaq. 10-cu ay, bir də 11-ci ay, bir də 12-ci ay. 12 dənə ay var da. Aha. Gündə də yenə bu 9-dan yox, 10-dan başlayacaq. 10 yazacaq, 11 yazacaq, 12 yazacaq və zahirən gələcək ayın 31-nə kimi. 31-nə kimi gələcək. Bura bizə bunu hesablamaq üçün qayda necədir? 31-dən sonuncudan 10-u çıxıb, 31-dən 10-u çıxıb, yəni burada nə qədər gün var onu hesablayıram. Üstünə bir əlavə 1 gəlmək lazımdır. Bizə verəcək 21-22-ni. Bura 22-dir. Burada da gördüyümüz kimi 3 dənə hal var da. Burada 3-dür. Yəni, bunun halları bir-birinə vuracaq. 3 vurulsun 22. Bizə verəcək 66. Amma bir deyik, 66 bizim cavab deyil. Çünki, baxın, burada nə gizlənib? 11-ci ayda, yəni noyabrın 31-i olmadığı üçün, mən 31-lə hesablamışam, baxın 31-lə. Noyabrın 31-i olmadığı üçün, noyabr 30-dandır, yəni 11-ci ay noyabrın 30-u. 30-dan olduğu üçün, onu mən çox hesablamışam. Yəni, 66-dan həmin o bir dənəni çox hesabladığımı çıxsam, bizə verəcək 65. Yəni, bu açıq sual idi. Düzgün cavab burada olacaq 65. Sonra digər sual. Deyir ki, baxın bu şərt verib burada. 1-dən 9-a qədər, 1-9 daxil. Belə bir şərt verib. Şifrələ aid bir sualdır. Deyir B, B. 5-ci, 5-in, 5-ci, 5-in 1-ci hərfidir. Yəni 5 sözünü yazıram. Baxın 5 sözü yazıram. 1-dən 9-a qədər verib. 5 sözü yazıram. Bu 5-in, yəni 5-in, 5 yazıb. 1-ci hərfi nədir? B. Düz gəlir. A 6-cı, deyir ki, bu 2-ci şərtdir. A 6-cı hərf, yəni 6 yazıram. 6-cı, yox, 6-nın yəni. 6-nın, deyir ki, 1-ci hərfidir. Bəli, 1-ci hərf, ödüyür. İndi bizə deyir ki, dost sözünün kodu aşağıda hansı ola bilər? Dost. Deməli, burada nə deyir? Bax. Bizə deyim. Aha. Burada nədir? Dost sözü D neçəncə ola bilər? Deyir 9-un birinci hərfi. Baxın A variantına deyir ki, bir-bir variantına yoxlamaq eləyəm. 9-un birinci hərfi bəli. 9 D ilə başlayır ona görə. Deyir ki, O baxın, keçirəm O-ya. O deyir 9-un ikinci hərfidir. Bəli. D, O deyir də ikinci hərfi. S deyir 8-in birinci hərfi. Düzdür, bəli. 6 T 6-nın üçüncü hərfi. Bəli, 6 deyirik. Üçüncü hərfi ödüyür. Deməli A deyil. Sonra 7-nin 3-cü hərfi. Bəli, D-dı 7-nin 3-cü hərfi. Sonra 9-un 2-ci hərfi. O da ödüyür. 8-in 1-ci hərfi. Onsuz da ödəmişdi. Bunları yoxlamışdıq. Yəni 81-63-ləri baxın buradan çıxıram. Onları onsuz da yoxlamışam əvvəldən. Amma baxın 81-64 bizə şübhəli gəldi. Elə cavab bu olacaq da. Çünki 81-63 düz gəlirdi. Aha, bunu yoxlayaq. 4-ün 4-cü hərfi D-dır. Düz gəlir. 9-un 2-ci hərfi düz gəlir. Amma burada 8-in 1-ci hərfi. Amma 6-nın 4-cü hərfi bizə I-dır. Bu verib T. Ona görə cavab olur burada C bəndi.
Sonra beşinci sual. Beşinci sual sürat meselesidir. Bir yol var. A'dan A'dan C'ye kadar bir yol var. Burada bir B olsun. A'dan C'ye kadar. A'dan 90 kilometre süratle 90 kilometre süratle B'den sürate 70 olurdu. Demek A'dan B'ye A'dan 90 kilometre süratle B'den 70 kilometre süratle olan iki maşın eyni anda ve eyni istikamette. Aha. Eyni anda eyni istikamette harekete başlar. Eyni vaxtda C'ye çatırlar. Demek burada 70 T olsun. Yani T burada zamandır bilinmir. Sürəti 70-dir. B-dən A-dan isə 90 T olacaq. Çünki A-nın sürəti 90-dır. Eyni vaxtda 120 km. A ilə B arasında 120 km var. Yəni burada məsafə 120 km-dir. A-dan B-yə deyir. B ilə C arasındakı tapmalı. Buranı tapmalıdır. X-dir bura. X km. İndi bizdə belə bir şey var. Əgər eyni anda, eyni istiqamətdə hərəkət edirsə, sürətlər çıxılır. Yəni, 90-dan, 90T-dən çıxacam 70T-ni. Mənə verəcək 120-ni. Məsafə 120-dir. 120-ni verəcək. Bu da eləcək 20T bərabərdir 120-yə. T də buradan görünür ki, 6-dır. Çünki 6-nı 20-yə vuranda 120 eləyir. T də oldu 6. T də oldu 6. İndi, T 6-dırsa, bizdə nə istəyir? B ilə C-nin məsafəsi. B ilə C-nin arasında nə var? 70 km sürət var. Yəni 70-i vuracam 6-ya. Bizə verəcək 420 km. B ilə C arasında məsafə nə qədərdir? Qısa cavab, yəni açıq sual idi. 420 km. 420 km. 6-cı sual. Belə bir sualdır. Gördüyümüz kimi bu sualda nəzərə çarpır? Bucaqlar. Çünki bu 3 bucaqdır. Baxın, birinci 3 bucaqdır, sonra 6 bucaq olub falan. Aha, birinciyə baxanda bu 6 kənarları toplamaq ağla gəlir. Toplasam mənə verir, deməli 16, 21. 21, 3 bucaq da var əlimdə. Vuram 3-ə 21-i. Mənə nə verər? 63 ortada yazar. Aha, bu qayda ilə digərləri də ödəyəcək. Baxaq, bizə verilən sual buradadır. Deməli, 3, o da 1. 4, o da 2. 6, bu da 4. 10, 12. Mənim də 12 var. Bir də bucaqlarda nəyim var? Bu neçə bucaqdır? 6 bucaqlıdır. 6-ya vuranda mənə verəcək 72. Bu da doğru cavab kimi bizdə A variantındadır. Belə. Kənarları toplayır, bucağın sayına vurur. Qayda bu idi. 7-ci sual. Yenə 7-ci sualda yenə bucaqdan istifadə edəcək. Çünki burada başqa bir var. Fiqur var. Baxın, birincidə başqadır, ikincidə başqadır. Aha. Burada neçə bucaqlı var? Ona da bax. 1 2 3 4 5 6 7 8 9 10 11 12 bucaqlıdır. 12 bucaqlıdır. Məndə daxilində isə dairələr var. 2 dənə dairə var. 12 ilə 2-dən necə 24 alıram? Vurmalıyam da. 12-ni 2-yə vursam 24-ü mənə verəcək. Aha, digər də ödəyər. Buna baxaq. 1 2 3 4 5 6 7 8 9 10 11 12. Burada da 12-dir. 12 dənə bucaq var. Dairələrin sayı isə burada çoxdur. 1 dənə burada var, 2 dənə burada, 3 dənə burada, 4 dənə burada. 12-ni 4-ə vurun neçə eləyər? Düzgün cavab kimi olacaq 48. 8-ci sualda tərəzilər bir sualdır. Bölgü tərəzilərindən, yəni necə? Baxın, bu birinci bölgü, ikinci bölgüdə 5-1 var. Ona görə yazıram burada 2 vurulsun. Yəni bölgü sayını vurmalıyam. İkincidə nə var? 1-5 var, 1 var, 1 var. 5 ilə 1-in cəminə vurmalıyam. 2-ni vurmalıyam 5 ilə 1-in cəminə. Üstünə gəlməliyəm, çünki həmin deyək ki, tərəfdə, yəni üçümüzdən bu tərəfində, sol tərəfində yenə var. Yəni 1 2-dir bura, bura 3-dür, bura 4-dür, bura 5-dir, bura 6-dır. 6-da dayanıb 7. Yəni 6-cıda 7 dayanıbsa 6-nı vurmalıyam 7-yə. Bərabərdir, sağ tərəfə keçirəm, çünki sol tərəfdə işim qurtardı. Baxın, burada yazılıb 1, yəni 1 vur 1. 1 vurulsun 1, üstə gəlinsin. 2 3. Üstdə dayanıb 6, yəni 3 vur 6. 3-cü bölgədə dayanıb 6. Üstə gəlinsin. 4, 5, 6, 7-də, 7-ci bölgədə 2 ilə x deyənib. Onları toplamalıyım. 7-ci bölgədə deyənib 2 ilə x. Bunları topladım, vurdum 7-yə. Bunu həll edəcəyik və sizlə buradan x tapacaq. Buraya hesablasam, 6-nı 2-yə vurun 12, bu da 42. 54. 54. Bərabərdir. Buraya eləyəcək 1, o da 18. 19, 7-ni 2-yə vurun 14.
19 oldu 14. 33. Üste gelsin. 7'nin x'e vuranda 7x. Her taraftan bu 33'leri silsem bana vereceği bura 21 beraber de 7x'a. X de buradan görünür ki 7'nin 3'e vuranda 21'de. X de 3. Benden de onu istiyor ki x'i iyi daha x'i tapın. Bu da yedi bir düzgün cevap kimi C bendi. 9. sual. Sahaya ait bir sualdır. Dir her tarafı 1'dir. Bakın bu birler ona göre değil. Her tarafı 1'dir. Yani bu damaların her biri 1'dir. Onu böyle çıkar ki bura 3'tü, burada 3'tü. Düzbucağın 3 bucağın katetlerinin hasılı bölü 2'dir. D beraberdir. Sahanın tabanda 3 vurulsun. 3 bölünsün 2. 9'u 2'ye bölünce edeceğimiz de 4 onda 5. 4 onda 5. İğne tabanda. Bakak. Buradan buraya kaç çekerim? Bak böyle 2 yere bölsem bunu. Bura 2'dir. Burada 2'dir. Düzbucağın 3 bucağın katetlerinin hasılı 2 vur 2 bölü 2. Bize verir 2. Hele bitmir. Çünkü i burada kaldı. Bakın bu hisse kaldı. Burada 1 tane, burada 2 tane, burada 3 tane, burada 4 tane, burada 5 tane, burada 6 tane kvadrat var. Her tarafı 1 ise demeli 6'nı vurmalıyan 1'in kvadratı. Çünkü kvadratın tarafının kvadratı kvadratın sahasıdır. Bu da bize vereceği 6. 6 ile 2'nin cemi bize vereceği i'ni. Yani i ile burada 8. Bizden bize ne soruşur? 2 vurulsun. S de yani d'nin sahası. D'nin sahası 2, 4 onda 5'tir. 4 onda 5. Üste gelsin. Üçüncü dereceden kök altında i'nin sahesi de bize verip 8. Bize verip 8. Beraber de 2'ni 4'e 15'e vuran 9. Üste gelsin. Bu 8 2 üstü 3 demeydi. 3'ler buradan geleceği yani 3. dereceden. Elece bizde 2. 2 çıkacak köken altında. Beraber de 9'un 2'nce 11 verecek. Bu da bize düzgün cevap kimi. Yergin ki burada y variantında verip 11. Yani şekli çeken de ben düşmüyüm. 11 diye. Desin düzgün cevabı edeceği 11. Sonra diğer suala bakalım. Bize kılıç sözü verip yani burada düşmeyip sualda burada kalkan idi. Kılıç kalkan. Kılıçdan müdafiə olunmaq üçün kalkandan istifadə olunur. Yağışdan müdafiə olunmaq üçün yani yağış yağında çətirdən istifadə olunur. Olur düzgün cavab B bəndi. Yağış çətir. 11 fərqli variantı tapmaq lazımdır. Birinci söz mayor sözüdür. Yazaq mayor. İkinci söz kapitan. Gördüyümüz kimi mayor kapitan nədir? Hərbi aid vəzifədir. Bu generaldır. General. Sonra bu gizir sözüdür. Gizir. Bunlar dördü vəzifədir. Amma bu Y variantındakı. Xidmət. Xidmət sözü fərqli olduğu üçün düzgün cavab olur Y bəndi. 12-ci sual. Belə bir kənar hədlərə görə ortalığın tapılması sualdır. Burada necədir qayda? 8-i 4-ə bölsək 2 8-i 4-ə bölsək 2 2-ni 4 2-ni 7-yə vursaq 14 Bu 2 ilə bu 14-ü bir-birinə vursam 28 ortaya yazacaq. 6-nı 1-ə vursam 6 vurulsun. 2-ni 1-ə vursam 2 6 vur 2 12 ödəyir. 6-nı 2-ə bölsəm 3 vurulsun. 6'ını 4'e vursam 24. 3 vur 4'ü hakikaten de 70 gelir. Buranı hesaplasam 8'i 2'ye bölsem 4 eliyer vurulsun. 1'i 9'a vuran da 9 eliyer. 4'ü 9'a vuran neçe eliyer? 36. Bu da Y bendi. 13. Böyle bir arızalılık verip burada yakin ki sualdır. Demek burada necədir? Demek 2'ni 1'e vursaq. Görək alınır. 2-ni 1-ə vursaq, üstünə 2 gəlsək, bizə verir 4-ü. 4-ü vursaq, deməli, 4-ü vursaq 2-yə 8 eləyər. Yox, alınmaz. Başqa bir qayda olsa, başqa bir qayda. İkini ikiye vursam, üstlerine sıfır gelsem, dört eliyer. Dördü, bu defa üçe vurum, üzerine gelim. 12, dört gelsem üzerine. 16 eliyer. 16'nı ben bu defa vurmalıyam, dörde. Yine alınmayacak. Başka ne kayda olabilir burada? İkini ikiye vursaq, bire vursaq,
Kini vursak 1'e. Üzerine 2 gelmeliyem. 4'sün. Dördü 3'e vursam 12. Üzerine 4 gelsem 16 eliyer. Bakalım ödüyor mu? 3'e vursam 12, o da 4. Aha, 16'nı 5'e vursam aha ödüyor. Üzerine gelsem 2-2 artır, bakın bunlar 2-2 artır. Vurmalar 2-2 artır. Toplamalar da 2-2 artırsa bu 6 olmalıdır. Hashtag o da, hashtag 6. Aha ödüyor. Hashtag 6'nı bu deve vurmalıyam 7'ye. Çünkü 5-2 vayda arttı. Üzerine gelmeliyim 6-2 vayda arttı. 8'i. Bize vereceği demeli. Demeli 42 4 yatta. 48 o da 4. 52. Daha doğrusu 56 o da 4. 60. Üzerine 2 gelsem 610. Ödüyor. 610'u bu defa biz vurmalıyız. 610'u bu defa vurmalıyız. 7'ini 2 vayda arsam 9'a, üzerine gelmeliyim 10'u. 8 2 var, 10'u gelmeliyim. Bu da bize akılını hesaplayalım da. Bu da bize vereceği 9, buraya vereceği 0, buraya vereceği 9, 54. 10 da gelsem 5500. 5500. Bu da bize düzgün cevap kimi C bendinde verilir. Aha, kayda necədir? 1'e vurur üstüne 2 gelir. 3'e vurur üstüne 4 gelir. Yani vurmalar 2 artır, toplamalar da 2 artır.